Dünyanın hər bir yerində ölkəmizi uğurla, fəxrlə təmsil edən əməkdar artist Fuad İbrahimov Türkiyə səfərindən sonra İtaliya qastrol səfərinə yola düşüb. O, Palermo şəhərində İtaliyanın nüfuzlu Teatro Politeama Garibaldi səhnəsində Siciliyanın Dövlət Simfonik Orkestrini idarə edib. Azərbaycan Dövlət Simfonik Orkestrinin dirijoru, Münhin Yeni Filarmoniyasının və Azərbaycan Dövlət Kamera Orkestrinin baş dirijoru, Azərbaycan Respublikasının əməkdar artisti Fuad İbrahimov Siciliyanın Dövlət Simfonik Orkestrini idarə edib. Əməkdar artist İtaliyanın nüfuzlu Teatro Politeama Garibaldi səhnəsinə Kanada əsilli pianist Louis Lohtier ilə səhnəyə çıxıb. Aralıq dənizinin ən böyük adası olan Siciliyada, Palermo şəhərində 2 gün ərzində davam edən konsertdə Fuad İbrahimovun dirijorluğu ilə Siciliyanın Dövlət Simfonik Orkestrinin ifasında Avropa bəstəkarlarının əsərləri səsləndirilib. Hazırda İtaliyada olan Fuad İbrahimov təəssüratlarını afişa ilə bölüşüb. Türkiyəyə getdik, gözəl səfərimiz oldu, həm ölkəmizi təmsil elədik, həm birliyimizi bir daha sübut etdik, həm Türk bəstəkarlarının əsərini çaldıq və s. Yəni, həqiqətən də çox yadda qalan gözəl bir səfər oldu. Tüm bu səfərlər, konsertlər bizim birgə uğrumuzdur. Sevinirəm ki, belə konsertlər, səfərlər çox olur. Ölkəmizi bütün dünyada təmsil edə bilirəm. Həmçinin Avropada çox nüfuzlu bir menecmentlə əməkdaşlığım var. Yəni, mənimlə müqavilə bağlıdılar və onlar bir çox konsertləri təşkil edir və hal-hazırda mən İtaliyadayam. İtaliyanın Siciliya ərazisinin Palermo şəhərində. Dünən və sırağı gün 2 konsert oldu Siciliyanın Dövlət Simfonik Orkestri ilə birgə. Bu konsertdə həmçinin çox tanınmış Kanada əsli piyanist Louis Lohtier ifa elədi və konsert çox uğurlu oldu. Əlbəttə, mən iştirak etdiyim konsertdə erməni bəstəkarının əsəri səslənməyib. Məhz Avropa bəstəkarlarının əsərləri səslənirdi. Amma paylaşdığım afişada, hansı ki sezona məxsusdur, yəni yarım ilin konsertlərinin afişasıdır, orada iki erməni bəstəkarının da adı görsənir, Xaçaturyan və Arutunyan. Əlbəttə sevinirəm ki, məhz Azərbaycan musiqiçisinin də adı o afişada var. Yeri gəlmişkən qeyd edim ki, Fuad İbrahimovun dirijorluğu ilə mayın 5-i Vilniusda, mayın 10-u Strasburgda konsert proqramları təşkil olunacaq. Mayın 13-də isə o, Viyananın nüfuzlu konsert House səhnəsində Heydər Əliyevin 100 illik yübileyinə həsr olunan konsert proqramını idarə edəcək. Qeyd edim ki, Azərbaycan Dövlət Simfonik Orkestrinin dirijoru, Münhin Yeni Filarmoniyasının və Azərbaycan Dövlət Kamera Orkestrinin baş dirijoru, Azərbaycan Respublikasının əməkdar artisti Fuad İbrahimov dünyanın hər bir yerində saysız-hesabsız qastrol səfərləri ilə çıxış edir və ölkəmizi fəxr, qürur hissi ilə təmsil edir. Biz isə Fuad İbrahimova gələcək yaradıcılıq işlərində uğurlar arzu edirik.